Başına elə anında gəlibdi. Neçə Ola 20 il, 20 il yaxşı. Başına 5 yəni 20 ildir ölübdü bu. Nə danışırsınız siz? Qardaş deyil bu. Təəssüflər olsun belə qardaşlar var da olur. Bir də görsən ki, Ay Allah çox Yəqin- şükür. Ay Allah çox şükür. Sehran bəy bu dəfə haqlı nəsə dedi. Yox, deyəsən olur belə qardaşlar olur. imana dinə gəlir Sehran bəy. Amma xanım təqdirə layiqdir, qardaşını axtarır, eşq olsun. Eşq olsun. İnşallah, Eşq olsun. inşallah biz nəticəyə nail olacağıq. Sehran bəy o sözü. Amma mən sizə bir şey deyim mi? Mən o bacının yerinə olsam axtarmazdım. Ana, ataya birinci növbə bütün evlatları baxmalıdır. Amma birinci növbədə oğul ata-ananın yanında. Valla burada siz Oğul ata-ananın yanında burada siz haqlı olmalıdır. deyilsiniz. Niyə? Haqlıyam. Çünki Niyə? insanların hərəkətlərinə adekvat cavab vermək olmaz. Qardaş pis qardaşdır, məsuliyyətsizdir, bacını axtarmır. Amma o demək deyil ki, bacı da onun hərəkətlərinə adekvat cavab verməlidir, onu axtarmamalıdır. Verməlidir. Bacıya eşq olsun axtarmamalı. Xəstə Bacıya eşq qardaşa olsun baxın, sizə. xəstə anaya eşq baxın. olsun, biz də deyirik ki, Onsuz da qardaşa eşq olmasın. Azərbaycan da ayıb olsun. xalqının Bunu deyirik mentalitetində də, biz də belə bunu bir şey deyirik var. Seyran bəy. Bacılar qardaşlarını çox istəyir. Mənim də bacılarım qardaşlarını çox istəyir. Ona görə də bu bacının qardaşını axtarmayı təqdirə layiqdir. O istəyir, Mən biz istəmirik. dəstəkləyirəm.